Deməli, Azərbaycanda kino sahəsindən danışmışkən Arka var bugün. Və bu kino agentliyinə bir rəhbər gəldi, getdi, digər bir rəhbər gəldi və bugün siz bunu necə qiymətləndirirsiniz? Başqa üçüncü bir rəhbərə ehtiyac olacaq yoxsa? Çox təəssüf ki, bugün kino agentliyində kino proseslərini tənzimləyən, kino prosesini yaradan iş getmir. Bu öz yerində. Əlbəttə ki, şəxsiyyətlər önəmlidir. Mən həmişə demişəm ki, Azərbaycan kinosuna bugün Adil İskəndərov kimi kinonu gerçəkdən sevən, avtoritet, nüfuzlu, sözü keçən bir insan lazımdır. Bugün çox təəssüf ki, Azərbaycan kinosunda Adil İskəndərov çəkisində və Adil İskəndərov kimi kinonu doğrudan da qaldıran, onun təsirini çəkən və Azərbaycancı olan o səviyyədə şəxsiyyət, yəni mən görmürəm çox da. Ola bilərdi, olsun, amma onlar da ona etmədilər. Çox təəssüf ki. Bir də əlbəttə ki, çoxu dedi ki, kino agentliyi yaransa nəsə düzələcək falan, amma təcrübə onu göstərdi ki, əgər hər hansı bir qurumun başında doğru insan dayanmırsa, o asan kimi görünən, işlək kimi görünən mexanizmdə özünü doğrultmayacaq.